Her vaxtınız xeyir olsun. Gün orta saat 2'dir. Ayrıbı 24'ün canlı efirində iş vaxtına başlayırıq. Gördüklerimizi, eşitdiklerimizi ve bildiklerimizi müzakirə edəcəyik. Təbii ki, mütəxəssislərlə, ekspertlərlə. 3 saatlik xəbər və müzakirə marafonuna start veririk. Ölkə gündəmini eyni zamanda dünya mətbuatını diqqətlə izləyirik ki, heç bir xəbəri qaçırmayaq və hər şeyi olduğu kimi sizə əks etdirək. Həmkarımın da qeyd etdiyi kimi ekspertlər də bizə yardım eləyəcəklər, öz rəylərini səsləndirəcəklər. Əvvəlcə anonslar. Əlavə dəyər vergisi, xarici pasport, sürücülük vəsiqəsi ilə bağlı qanuna dəyişiklik edilib. Milli Məclisin bugünkü iclasında daha hansı yeniliklər var? Amnistiya aktı ilə azadlığa buraxılan qadınların sayı açıqlanıb, bir ay ərzində neçə qadın azadlığına qovuşub. Qida Təhlükəsizliyi Agentliyi isə baxçalarda monitoring aparıb. 200-dən çox baxçada nöqsanlar aşkarlanıb. Taksi şirkətlərinin sürücüləri hansı qaydalara əsasən işə qəbul edilir? Vətəndaşlar onların xidmətindən razıdırlar mı? İndi isə saatın ən diqqət çəkən xəbərləri. Milli Məclisin payız sesiyasının bugün keçirilən plenar iclasında 2022-ci il dövlət büdcəsi haqqında qanun layihəsi 3-cü oxunuşda müzakirəyə çıxarılıb. Müzakirələrdən sonra qanun layihəsi 3-cü oxunuşda qəbul edilib. Ərzaq təhlükəsizliyinin təmin edilməsi üçün gələn ilin dövlət büdcəsində böyük həcmdə vəsait nəzərdə tutulub. Bunu bugün Milli Məclisin iclasında büdcə zərfinin qəbulu ilə bağlı çıxışında Baş nazir Əli Əsədov deyib. Baş nazir bildirib ki, bir çox hallarda subsidiyalara baxmayaraq əhəmiyyətli nəticələr əldə olunmur. Buna görə də subsidiyaların verilməsinə nəzarət ciddi surətdə gücləndiriləcək. Zəfər günü ilə bağlı elan olunmuş amnistiya aktı penitensiyar xidmətin cəza çəkmə müəssisələrində cəza çəkən 65 qadına şamil edilib. Bu barədə Ədliyyə Nazirliyinin İnsan Hüquqları və İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Aynur Sabitova deyib. O bildirib ki, həmin qadınlardan 40-ının cəzası 6 ay azaldılıb, 24-ü isə azadlığa buraxılıb. Qida Təhlükəsizliyi Agentliyi tərəfindən bugünə qədər Bakı şəhəri və regionlarda yerləşən 220 məktəbə qədər təhsil müəssisəsində monitoring keçirilib. Mütəxəssislər tərəfindən bağçalarda yeyinti məhsullarının hazırlandığı və saxlandığı sahələrin sanitar-texniki və sanitar-gigiyenik normalara uyğunluğuna yerində baxış keçirilib. Monitoringlər zamanı 205 bağçada 1236 nöqsan aşkar ediləri qanunvericiliklə müəyyən edilən qaydada tədbirlər görülüb. Saatlıda qanunsuz ov eləyən Küveyt vətəndaşları 10.352 manat cərimələniblər. Bunu xidmət rəisi Hikmət Əlizadə bildirib. Nazirlik rəsmisi qeyd edib ki, Dövlət Ekoloji Təhlükəsizlik Xidmətinin əməkdaşları tərəfindən keçirilən növbəti nəzarət tədbirləri zamanı Saatlı rayonunda Azərbaycan Respublikasının ovçuluq haqqında qanunvericiliyinin tələblərini pozan xarici ölkə vətəndaşları artıq saxlanılıb. BMT baş katibi Antonio Guterres beynəlxalq əlilliyi olan insanlar günü münasibətilə müraciət edib. Bildirib ki, bugün dünyada əlilliyi olan 1 milyard insan var. Onların üzləşdiyi bərabərsizliklər və maniyələr COVID-19 dövründə daha qabarıq şəkildə özünü göstərib. Bütün ölkələri əlilliyi olan insanların hüquqları haqqında konvensiyanı icra etməyə, hüquqi, sosial, habelə iqtisadi maniyələri aradan qaldırmağa çağırıram deyə baş katib əlavə edib. Və salam, saatın əsas xəbərlərini sizinlə bölüşdük. Bizim həmkarımız Səbinə Qurban hazırda Ağdamdadır və istəyərdik ki, birbaşa bağlantıda Ağdama getmə səbəbini və hazırda Ağdamda nələrin baş verdiyini bizimlə bölüşsün. Səbinə, hər vaxtın xeyir olsun. Hər vaxtınız xeyir olsun, Fidan, Rəhman, bəli. Hazırda biz Ağdam rayon ərazisindəyik, Maqsudbəyli kəndindəyik. Burada mina təmizləmə işləri aparılır. Bilirsiniz, 44 günlük müharibədən sonra bizim ərazilərimizdə partlamamış hərbi sursatlar var idi. Minalarla çirkləndirilmişdi bu ərazilər və artıq həmin ərazilərin təmizlənməsi işi demək olar bir ilə yaxındır ki, davam edir. Dəqiq konkret vaxt desəm, yanvar ayının 3-dən etibarən bu proseslərə start veriblər. Və hazırda da daha çox Ağdam və Füzuli rayonlarının ərazisi təmizlənir. Çünki Ermənistan daha çox elə məhz bu əraziləri minalarla çirkiləndirib və hazırda biz də bu prosesi izləyirik. Düzdür, bir qədər uzaqdadırlar bizdən, o proses davam edir. Əraziyə hətta belə deyək, xüsusi xidmət keçmiş, xüsusi təlim görmüş itlər də cəlb olunub. Mənim yanımda indi mina axtaran bölüyünün komandiri Səbuhi müəllim yanımdadır, baş leytinant. İndi biz ona yaxınlaşacaq və o
bizə daha ətraflı məlumat verəcək. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir, xoş gördük. Bildirdiyiniz kimi, siz də bildirdiniz, hal-hazırda biz kənd işğaldan azad olunmuş torpaqlarımızda, kənd və qəsəbələrdə su kənarı, artizanlar, su hövzələrinin kənarlarını minalardan və partlamamış hərbi sursatlardan təmizləmə işlərini, tapşırıqlarını yerinə yetiririk. Bu işlərin yerinə yetirilməsində bizə siz də bildirdiyiniz kimi kinoloqlar, itlər cəlb olunubdur. Bu kinoloqlar, itlər işlərin gedişatında, sürətlənməsində böyük köməklikləri olmuşdur. Şəxsi heyət işə başlayarkən, işdə olarkən biz ən birinci ciddi qaydada təhlükəsizlik qaydalarının riayət olunmalarını, tapşırıqlarını yerinə yetiririk, veririk. Şəxsi heyətin hər hansı bir bədbəxt hadisə baş verdikdə, fövqəladə hadisə baş verdikdə toplanış yerinə necə gəlmələrini, təxliyə işlərini necə görmələrini nəzarət edib və işə başlamamızdan əvvəl bu işlərin hamısını, tapşırıqlarını yerinə yetiririk. Bizə verilən tapşırıqlar, əmrlər və göstərişləri nizam intizamlı qaydada dəqiq və sözsüz yerinə yetirilməsi üçün əlimizdən gələni edirik. Mən bu çıxışımdan istifadə edib demək istəyirəm ki, bu kənar yaşayış yerlərinə yaxın yaşayan sakinlərimizdən səbirli olduqları üçün əvvəl onlara təşəkkür edirəm. Biraz da səbirli olsunlar. Dədə-baba yurtlarına tam təmizlənmiş bu ərazilər, tam minalı ərazidir. Təhlükəli ərazidir. Təmizlənsin, ondan sonra gəlib öz dədə-baba yurtlarında yaşayarlar. Burada tikinti ilə bağlı, qurğuçuluqla bağlı işləyən işçilərimizə bildirmək istəyirəm ki, hər hansı bir sursat mı deyim mi, qumbara mı deyim, mina mı deyim tapıldıqda heç vaxt ona toxunmasınlar və Fövqəladə Hallar Nazirliyinin 112 qaynar xəttinə və 102 xidmətinə zəng edib məlumatlarını bildirmələrini xahiş edirəm. Səbuhi bəy, baxı, dediniz quruculuq işləri ilə məşğul olan əməkdaşlar var, digər qurumların. Onlar necə seçsinlər ki, bu minadır, belə deyək, təhlükəli bir maddədir deyək, əşyadır deyək, toxunmasınlar. Bax, bunun haqqda danışın. Ümumiyyətlə, yəni bu əraziyə gəldikləri zaman, quruculuqla bağlı gəldikləri zaman bu hər hansı bir yeri biz təyin edirik. Biz və başqa bir qurumlar onları təmizlənmiş yer təyin edirlər. Təmizlənmiş yerdən və yaxud əlavə bir xəttə, bir nəsə bir hərbi sursat mı, partlamamış mı, partlamış mı və yaxud qəlpə mi gördükləri zaman ona heç bir zatda toxunmaq, yəni qeyri-qanunudur, toxunmasınlar. Bildirdiyim kimi 112 və 102 xidmətinə məlumat versinlər. Biz özümüz yəni o haqda onu aydınlaşdıracaq və onlar lazım olan yerlərə təhvil təslim edəcəyik. Təşəkkür edirəm Şəvqir bəy. Və mən bir daha qeyd etmək istəyirəm ki, qonağım FH-nin xüsusi riskli xilas etmə qrupunun mina axtaran komandasının rəhbəri idi. Buyurun, sözü yenidən studiyaya ötürürəm, məndən bu qədər. Çox sağ ol Səbinə, biz sənə təşəkkür edirik ki, ən son gedişatı bizimlə bölüşdün. Əməkdaşımız Səbinə Qurban Ağdamdan bizə birbaşa bağlantıda, canlı bağlantıda maraqlı istiqamətləri işıqlandırdı. Xüsusilə də ərazinin minalanması istiqamətində açıqlamalar verildi. Əlbəttə, amma gəl biraz da biz danışaq bu barədə. Çünki planlarımız odur ki, ərazilər minalardan maksimum şəkildə tez təmizlənsin və əhalinin qayıdışı baş tutsun işğaldan azad edilmiş ərazilərə. Nəzərə alaq ki, 2-ci Dünya müharibəsindən sonrakı mərhələdə belə, indinin özündə təsəvvür elə, 2-ci Dünya müharibəsinin getdiyi ərazilərdə mina qalıqları tapılır, partlamamış sursatlar tapılır. Ona görə bunu diqqətdə saxlamaq lazımdır. Nəzərə alaq ki, işğaldan azad edilmiş ərazilər müharibə ilə geri qaytarıldı və orada istənilən halda təhlükə qala bilər. Biz gedəndən sonra belə, biz qayıdandan sonra belə istənilən halda bütün şübhəli əşyalar görünəndə, hətta adi paket belə görünəndə ona toxunmaq məsləhət görülmür müharibə gedən və ərazidə. Və insanlar səbirli olmalıdırlar. 30 il torpaqlarımız işğal altındaydı. Necə ki, o dövrdə səbirlə gözləyirdik və hərbi diplomatik sahədə uğurumuzun nəticəsidir ki, biz öz doğma torpaqlarımıza qovuşmuşuq. Biraz da, çox az, biraz da səbirli olmalıyıq ki, o ərazilər tam təmizlənsin, həyatımız üçün heç bir təhlükə olmasın və rahat şəkildə gedib o torpaqları görə bilək. Eyni zamanda o torpaqların sakinləri, vətəndaşları orada özlərinə yenidən həyat qura bilsinlər. Dediyimiz kimi, indi prioritetimiz odur ki, işğaldan azad edilən ərazilər dirçəldilsin, Qarabağda yeni infrastrukturlar qurulur, amma ərazilərin minalanması ən böyük əngəllərdən biridir. Bunun üçün də bütün potensial səfərbər edilib. Bəzi rayonlar üzrə Ermənistan tərəfdən xəritələr alına bildi. Düzdür, o xəritələrin doğruluğu məsələsi də biraz sual doğurur, yoxlamalar aparıldı, amma 25%, amma yenə də dediyimiz kimi təhlükə böyükdür, araşdırmalar aparılır. Anaman əməkdaşları orada nə qədər əziyyət çəkilir, onların həyatı üçün də bu bir təhlükədir. Diqqətli olmalıyıq. Əlbəttə, hətta qaydandan sonra belə diqqətli olmalıyıq. Deməli, Zəngəzur dəhlizinin açılması çox önəmli məsələlərdən biridir. Bunu Başnazir Əli Əsədov parlamentin bugün keçirilən iclasında deyib.
44 günlük vətən müharibəsində qazandığımız möhtəşəm zəfərdən sonra artıq ölkəmiz gələcəyə baxır və bölgəmizdə əməkdaşlıq haqqında düşünür. Bu baxımdan nəqliyyat layihələrinin həyata keçirilməsi, xüsusən də Zəngəzur dəhlizinin açılması çox önəmli məsələlərdən biridir. Regionda bütün kommunikasiyaların açılmasının tranzit ölkə olaraq Azərbaycanın iqtisadi maraqlarına xidmət edəcək və regionun nəqliyyat mərkəzi kimi ölkəmizin mövqeyini daha da möhkəmləndirəcək. Bu baxımdan qısa müddət ərzində istifadəyə verilmiş Füzuli havalimanı və tikilməkdə olan Zəngilan və Laçın havalimanları mühüm əhəmiyyətə malikdirlər. Bugünkü iclasda Başnazir Əli Əsədov eyni zamanda son günlərlə aktual mövzulardan biri olan qiymət artımına da toxunub və qeyd edilir ki, BMT-nin eyni zamanda digər qlobal beynəlxalq təşkilatlarının hesablamalarına görə indiki qiymət artımları 30 ilin maksimumundadır və bildirib ki, sosial şəbəkələrdəki narazılıqlar var qiymət artımı ilə bağlı, onların əsas olmasına bağlı da fikirlər səsləndirib. İndi həmin açıqlamanı ekranlara gətiririk, birlikdə izləyək. Qlobal ərzaq bazarlarında əsas məhsullar üzrə qiymətlərdə müşahidə olunan bahalaşmanın ölkənin ərzaq təminatına mənfi təsirinin qarşısını alınması, idxaldan asıllığın səviyyəsinin azaldılmasına və ərzaq təhlükəsizliyinin etibarlı şəkildə təşkil edilməsinə xüsusi diqqət veriləcəkdir. Bununla belə, təbii olaraq, qiymət artımı ilə əlaqədar hökumət mümkün olan bütün qabaqlayıcı tədbirləri görür və bundan sonra da görəcək. Mən anti-inflasiya tədbirlərinin gücləndirməklə, süni qiymət artımının qarşısının alınması ilə yanaşı, orta müddətli perspektivdə ərzaq təhlükəsizliyin təmin edilməsini, idxalın əvəzlənməsi sahəsində işlərin sürətlənməsini nəzərdə tuturam. Başnazir Əli Əsədovun dediklərini eşitdik. İndi yəqin hamıya maraqlıdır ki, bəs bu plenar iclasda başqa nələr müzakirə edilib və hansı qanun layihələri qəbul edilib. Bax, bununla bağlı həmkarımız Nərmin Kərim danışacaq, hazırda Milli Məclisdədir. Nərmin, hər vaxtın xeyir olsun. Hər vaxtın xeyir olsun Fidan, hər vaxtın xeyir olsun Rəhman. Bəli, Milli Məclisin qarşısındayıq. Bugün növbəti plenar iclas keçirildi və 33 məsələ müzakirə olundu. Bugünkü iclasda 33 məsələnin müzakirəsi gündəmdə idi. Əksəriyyəti üçüncü oxunuşda. Bunların bir neçəsini sadalamaq istəyirəm. Dövlət büdcəsi haqqında, yaşayış minimumu haqqında, ehtiyac meyarının həddi, inzibati xətalar məcəlləsinə dəyişiklik edilməsi haqqında qanun layihəsi, vergi məcəlləsinə dəyişiklik edilməsi haqqında qanun layihəsi, vəkillər və vəkillik fəaliyyəti haqqında, sosial sığorta haqqında və digər məsələlər. Təbii, birinci oxunuşda olan məsələlər də vardı. Bunlardan biri də 15 yaşı tamam olmamış, 15 yaşına qədər daha doğrusu şəxslərə fərdi identifikasiya kartlarının verilməsi ilə bağlı. Mühüm yeniliklər var, onların bir neçəsini sadalamaq istəyirəm ki, bununla bağlı qeydlərim var. Dəyişikliyə əsasən vətəndaşa verilən şəxsiyyət vəsiqəsində onun fotoşəkli yer alacaq. Eyni zamanda şəxsi imzası göstərilməyəcək. Bundan əlavə 15 yaşı tamam olmamış vətəndaşın əl barmaq izləri götürülməyəcək və müəyyən məsələlər var ki, onunla bağlı məsələ belə deyək, vətəndaşın istəyi ilə elektron bazada yer alacaq ki, bunlar hansı məsələlərdə ailə vəziyyəti, boyu, gözlərinin rəngi, hərbi vəzifəsi və övladlarının soyadı, adı və digər məsələlər onun şəxsi istəyi ilə elektron məlumat bazasında yer alacaq. Amma digər məsələlərdə müzakirə etmək istəyirik ki, bununla bağlı millət vəkili Razi Nurullayev bizimlə birbaşa canlı bağlantıdadır. Xoş gördük sizi, Razi müəllim. Xoş gördük. Nə kimi mühüm yeniliklər oldu, nələr müzakirə olundu? Bunlardan biri də bizə yerli vergilər və ödənişlər haqqında qanun layihəsinin belə deyək, müzakirəsi. Milli Məclisin gündəminə çıxarılan 33 məsələdən 22-si birbaşa dövlət büdcəsini
büdcəsi ilə bağlı məsələ idi. Və onun hamısı demək olar ki, bugün artıq üçüncü oxunuşda qəbul edildi. Dövlət büdcəsi artıq demək ki, var. Və dövlət büdcəsi ilə bağlı Cənab Başnazir Əli Əsədov da çıxış etdi sonuncu üçüncü oxunuşda. Və bizim öyrəndiyimiz və indi bu müzakirələrdən hasıl olan nəticə bundan ibarətdir ki, Azərbaycanın tarixində ən böyük büdcədir müstəqillik tariximizdə və bu büdcənin də 47%-ə yaxın bir hissəsi sosial məsələlərə həsr olunub və deyilən budur ki, gələn il insanlarımızın bu sahədə problemləri daha az olacaq. Biz də buna ümid edirik və vacib məsələlərdən biri burada 300 milyona yaxın vəsaitin bir bənddən başqa bəndərə keçirilməsi oldu ki, bu da əsasən əlillərin, uşaqların sosial müdafiəsinin, təhsilin və digər buna bənzər sosial məsələlərin, sosial məsələlərə yönləndiriləcək. Ən vacib məsələlərdən və mənə narahat edən bir məsələ isə yerli belədiyələr və ödənişlər haqqında olan qanunun qəbul olunması oldu. Mən birinci, ikinci oxunuşda da bununla bağlı etirazımı bildirmişdim. Demək ki, bugünə qədər belədiyələr 20 olan yerli demək, mədən vergilərindən 4-ü belədiyələr yığırdı və bunlar da onların büdcələrinin formalaşmasına kömək edirdi. Amma indi artıq bu vergilər də onlardan alındı və büdcə, demək, o vergilər mərkəzləşdirildi. Artıq onların bu qazancı da əlindən çıxdı və mən təbii hesab edirəm ki, bu belədiyələrin daha da zəifləməsinə və özü ayaq üstə duran belədiyələrin də çox bir acınacaqlı vəziyyətə düşməsinə səbəb ola bilər. Digər bir məsələ siz burada qeyd etdiniz, 15 yaşına qədər çatan uşaqların fərdi identifikasiyası haqqında qanun layihəsi idi. Bu qanun layihəsi əslində 2015-ci ildə qəbul edilib, o gündən bu günə qədər təxirə salına-salına gedirdi. Amma burada bu layihənin həyata keçirilməsi, avadanlıqların alınması üçün 60 milyon vəsait lazım idi. Bundan sonraki mərhələlərdə isə dövlətə xərcləri daha çox ola bilərdi. Bu qanunun ləğv olunması ilə 60 milyon vəsaitə qənaət olunur və hesab eləyirəm ki, çox mütərəqqi bir məsələ oldu. Çünki uşaq doğulan zaman uşağa verilən sənəddə eyni identifikasiya kartında, vətəndaşın şəxsiyyət vəsiqəsində tələb olunan bütün o məlumatlar orada yerləşdirilir. İkinci bir belə bir qanuna və belə bir xərcin çəkilməsinə ehtiyac yox idi. O cəhətdən mən bu qanunu mütərəqqi hesab edirəm. Sonra demək, digər qanunlarla da bağlı müəyyən burada müzakirələr getdi və mən o qanunlardan bir neçəsini... Üzr istəyirəm, son olaraq kəşfiyyat və əks kəşfiyyat fəaliyyəti haqqında yeni məsələ. Demək, məsələ burada biz elə bu məsələni müzakirə edən zamanda biz Azərbaycanın kəşfiyyat orqanlarının, gizli xidmət orqanlarının fəaliyyətini yüksək dəyərləndirdik. Orada onların əgər demək, fəaliyyətindən doğan məsələlərdə hər hansı bir cərimə yazarsa, oradan gələn gəlirin 5%-i onların sosial müdafiəsinin gücləndirilməsinə yönləndiriləcək. Ümumiyyətlə, Milli Məclisdə bu məsələlər tez-tez müzakirə olunur və biz də hər dəfə də təkrar edirik ki, ümumiyyətlə, bu məsələlər biraz qeyri-şəffaflıq yarada bilər. Ümumiyyətlə, əgər biz onların sosial müdafiəsini gücləndirmək istəyiriksə, bizə etiraz etmirik. Onların əmək haqları da artırılsın. Çünki onlar doğrudan da gizli xidmət orqanlarının bir çox işləri elə gizli qalır, deyilmir. Amma onların xidmətləri böyükdür. Qoy sosial müdafiələrinin gücləndirilməsi üçün büdcə vəsaitləri artırılsın. Amma ümumiyyətlə, ya məhkəmə orqanı olsun, prokuror orqanları, ədliyyə işçiləri, hüquq mühafizə orqanları, digər bu qəbildən olan bütün idarə və müəssisələrdə yazdığı cərməyə görə onlara əgər 5-10% bir pul ayrılırsa, o zaman bu müəyyən qeyri-şəffaflıq yarada bilər. O insan düşünə bilər ki, mən daha çox cərimə yazım, daha çox qazanacağım. Bu cərimənin 5%-i mənə gələcək, 10%-i mənə gələcək. O cəhətdə mən bunu doğru saymıram və düşünürəm ki, bu tip təcrübələri tamamilə kökündən dayandırmalıyıq. Çox təşəkkür edirik ətraflı məlumat verdiyiniz üçün, Razi müəllim. Fidan və Rəhman, bizimsə çatdıracaqlarımız bundan ibarət idi. Sözü təkrar sizə ötürürük. Nərmin, biz sənə çox təşəkkür edirik. Milli Məclisin bugün keçirən iclasında baş verənlərlə, müzakirə edilən məsələlərlə bizi daha yaxından tanış elədin. Əməkdaşımız Nərmin Kərim bizimlə birbaşa bağlantıdaydı. ARB24-ün efirində iş vaxtı proqramı isə davam edir. Hə, deməli, çox vacib bir məsələ. Söhbət nədən gedir? Bağçalarda yeyinti məhsullarının tədarük edilməsi, daşınması, qablaşdırılması ilə bağlı Qida Təhlükəsizliyi Agentliyi uzun müddətdir
hətta dəqiq tarixi deyim, oktyabr ayının 4-dündən başlayaraq yoxlamalara başlayıb və nəticə bəllidir. Nəticə budur ki, 205 bağçada 1236 nöqsan aşkar edilib. Çox ciddi rəqəmdir. Bağçada və ya məktəbə qədər təhsil müəssisələrində nöqsan olmamalıdır bu baxımdan. Yəni, xüsusən də yeyinti məhsulları baxımından. Amma təəssüflər olsun ki, belə bir faktla qarşı-qarşıya qaldıq. Elə istəyərdik ki, Qida Təhlükəsizliyi Agentliyinin əməkdaşı ilə danışaq. Şəhla Yusifzadə birbaşa bağlantıda bizi gözləyir. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Hoş Salam. Gördük sizləri də, tamaşaçıları da. Hər vaxtınız xeyir, Şəhla xanım. Rəqəmlər bizi təəccübləndirdi, təəssüfləndirdi, eyni zamanda həyəcanlandırdı. Çünki uşaqlardan söhbət gedir və yeyinti məhsullarında 205 bağçada 1236 nöqsanın aşkarlanması həqiqətən də ciddi məsələdir. Niyə belə bir mənzərə ilə qarşı-qarşıya qalmışıq? Qida Təhlükəsizliyi Agentliyi daha əvvəl də bu monitorinqləri keçirirdi, yoxsa indi başlamışıq bu intensiv işlərə? Çox təəssüf olsun, mən də təəssüflənirəm və sizin də qeyd etdiyiniz kimi bildirmək istəyirəm ki, cari ilin oktyabr ayının 4-dündən agentin tərəfindən deməli, qida məhsullarının minimum keyfiyyət və təhlükəsizlik göstəricilərinin, o cümlədən də uşaqların düzgün qidalanmasının təşkili səviyyəsinin yoxlanması məqsədi ilə bütün ölkə üzrə mövcud olan 1622 məktəbə-qədər təhsil müəssisəsindən hələ ki, bugünə qədər 220-sində artıq monitorinqlər həyata keçirilmişdir və rəqəmlər bəli bu cürdür. Ümumilikdə deməli, monitorinqlər zamanı 205 bağçada qida təhlükəsizliyi sahəsində texniki normativ hüquqi aktların pozulması ilə bağlı 1236 nöqsan aşkar edilmişdir. Və keçirilmiş monitorinqlər çərçivəsində məktəbə qədər təhsil müəssisəsinin qida bloklarında yeyinti məhsullarının tədarükü, saxlanması, daşınması, realizasiya olunması, markalama və qablaşdırılmasına dair tələblərə əməl olunması, minimum keyfiyyət və təhlükəsizlik göstəriciləri və bu göstəriciləri təsdiq edən müşahidə edici sənədlərin olub-olmaması, həmçinin ümumilikdə qida bloklarının sanitar-texniki və sanitar-gigiyenik vəziyyətinin mövcud deməli, normativ-texniki hüquqi sənədlərin tələblərinə uyğunluğu yoxlanmışdır və əsasən də ən önəmli məsələlərdən biri deməli, məktəbə qədər təhsil müəssisələrində yaş qrupuna görə, yəni uşaqların yaş qrupuna görə və fizioloji tələbat normalarına uyğun olaraq Nazirlər Kabinetinin 103 sayılı qərarına uyğun olaraq, yəni onların qidalanmasının, rasional qidalanmasının düzgün təşkil olunub-olunmaması məsələləri araşdırılmışdır və yoxlama zamanı deməli, monitorinqlər deməli, çərçivəsində kobud pozuntu faktları aşkar olunmuş 183 məktəbə qədər təhsil müəssisəsinin məsul şəxsləri barəsində artıq izbati qaydada tədbirlər görülmüşdür. Və əlavə olaraq onu da bildirmək istəyirəm ki, Qida Təhlükəsizliyi Agentliyi tərəfindən məktəbə qədər təhsil müəssisələrində qidalanmanın düzgün təşkil edilməsinə dəstək məqsədi ilə Bakı şəhəri və eləcə də bütün bölgələrimizdə fəaliyyət göstərən 110 körpələr evi uşaq bağçalarının rəhbərləri və eyni zamanda qida bloku işçilərinin iştirakı ilə deməli, məktəbə qədər təhsil məsələlərində qidalanmanın təşkili və qida təhlükəsizliyi sahəsində texniki normativ hüquqi aktların tələbləri mövzusunda onlayn təlim keçirilmişdir və təlim iştirakçılarına bu sahədə mövcud olan qanunvericiliyin, eləcə də qida təhlükəsizliyi sahəsində hüquqi aktların tələbləri izah edilmişdir, metodiki dəstək göstərilmişdir. Qeyd edək ki, bununla bağlı agentliyin təşəbbüsü ilə təşkil olunan bu görüşlər silsilə xarakter daşıyır və mütəmadi olaraq bu davam etdiriləcək və ümid edirəm ki, bu təlimlərdən sonra da bu məktəbə qədər təhsil məsələlərinin rəhbərləri işlərinin düzgün qurulmasında bir dönüş yaradacaqlar və bundan sonra monitorinqlərin nəticələri daha reyatsız olacaq. Şəhla xanım, bir sözlə soruşum. Bu nöqsanlar kaşkar edilib, düzgün qablaşdırmamayla bağlı və s. və ilaxır. Bu dönəmdə bağçalarda qidalardan zəhərlənən və ya səhhəti pisləşən uşaqlarımız olubmu? Belə bir fakt qeydə alınıb, yoxsa yox? Yox, belə bir fakt, rəsmi fakt qeydə alınmayıbdır. Çox şükür, belə bir fakt yoxdur. Amma təəssüf olsun ki, aşkarlanmış nöqsanların arasında ən sıx qaslaşdığımız məsələlərdən biri
deməli məktəbə qədər təhsil müəssisələrinin qida bloklarında ərzaq məhsullarının qəbulu zamanı bax bu cür normativ texniki sənədlərin tələblərinə cavab verməyən məhsulların qəbulu, yəni markalanması uyğun olmayan və yaxud mənşəyi bəlli olmayan, üzərində heç bir markalanması olmayan məhsulların qəbul olunması, eyni zamanda bağçaların qida bloklarında qida məhsullarının saxlanması zamanı tələblərə əməl olunmaması, yəni temperatur rejiminin gözlənməməsi, mal qonşuluğu prinsipinə əməl olunmaması və bunun nəticəsində məhsulların xarab olması və çox təəssüf olsun ki, eyni zamanda yararlılıq müddəti bitmiş ərzaq məhsullarına da rast gəlinmişdir. Şəhla xanım, çox sağ olun. Biz sizə təşəkkür edirik. Son statistik göstəriciləri, rəqəmləri diqqətimizə çatdırdınız və biz bu prosesi mütəmadi olaraq izləyəcəyik. Sizdən yenə xəbərlər alacağıq ki, bu sahədə hansısa bir dəyişiklik var mı, yoxsa yox. Tamaşaçıların diqqətinə çatdırım ki, bizimlə birbaşa bağlantıda Qida Təhlükəsizliyi Agentliyinin əməkdaşı Şəhla Yusifzadə idi. 200-dən çox bağçada aparılan monitorinqlərin nəticələrində deməli nöqsanlar aşkarlanıb. 1236 nöqsandan söhbət gedir və burada qorxulu məqam ondan ibarətdir ki, sırf yeyinti sahəsində aşkarlanan nöqsanlar özünü qabarıq şəkildə bir uzə verir. Sözün açıq bağçaya girəndə çox təcrübəli adamlarla, yəni hiss edirsən ki, bu adamlar illərdir həyatlarını, karyeralarını bağçaya həsr ediblər, amma nəticədə bu cür məsuliyyətsizlik özdə uşaqlara qarşı onların orqanizminin nə qədər həssas olduğunu hamımız bilirik. Yəni belə də bu qədər də olmaz mən düşünürəm. Məsələ ciddi şəkildə nəzarətdə saxlanılmalıdır. Görək irəliyən mərhələlərdə yenə monitorinqlər olsun, onların nəticələrini də sizinlə paylaşacağıq. Hər halda övladlarınızı bağçaya göndərirsinizsə, yenə məncə araşdırmaq lazımdır. Araşdırmaq yəni valideyn nə bilsin orada. Ambarda nə baş verir, o ərzaqlar necə saxlanılır, valideyni də indi bu qədər qınamaq olmaz. Neysə, biz isə mövzunu biraz dəyişək, başqa istiqamətlərdə də danışmalıyıq, xəbərlərimiz buldu. Hazırda ölkədə 35 minə yaxın əlillik olan şəxslər üçün iş yerləri mövcuddur və biz mütəmadi olaraq bu kateqoriyadan olan şəxslərin məşğulluğunun təmin olunması istiqamətində müvafiq göndərişləri verməyə davam edirik. Bunu Dövlət Məşğulluq Agentliyinin İdarə Heyətinin sədri Mustafa Abbas Bəyli jurnalistlərə açıqlamasında bildirib. Qeyd eləyək ki, sağlamlıq imkanları məhdud və həssas sosial qruplara aid şəxslərin cəmiyyətə inteqrasiyası və sosial sahibkarlıq fəaliyyətini təşviq etmək məqsədi ilə əlil sahibkarlara dəstək layihəsinə start verilib. Əlillik olan şəxslərin məşğulluğunun təmin olunması istiqamətində atılan addımlar çərçivəsində son 5 il ərzində biz 20 minən artıq əlillik olan şəxsi məşğulluğunu təmin edə bilmişik. Bunlardan 10 minə yaxını biz müvafiq işə götürənlərdə münasib işlə təmin etməyi həyata keçirə bilmişik. Eyni zamanda 6 minən artıq şəxsi biz özünü məşğulluq aktivləri ilə təhciz edə bilmişik. 4 minən artıq şəxsi biz müvafiq sahələrdə haqqı ödənilən ictimai işlərə cəlb eləyə bilmişik. Əlbəttə ki, kvot üzrə iş yerləri üzrə biz minlərlə şəxsi əlillik olan şəxslərimizi iş yerlərlə təmin edə bilmişik. Kvot üzrə iş yerləri qeyd etdiyimiz kimi ən dayanıqlı və belə deyək, çevik bizim məşğulluq alətlərindən biridir və son bir il ərzində biz ölkə üzrə kvota iş yerləri üzrə işə götürənlərin sayını 3 dəfəyə qədər artırılmasına nail ola bilmişik. Bildiyiniz kimi, dekabrın 3-ü dünyada əlilliyi olan insanların beynəlxalq günü kimi qeyd olunur. Bununla bağlı Bakı Şəhər Dövlət Yol Polisi İdarəsi sürücülərə müraciət edib. İdarənin baş inspektoru, polis mayoru Araz Əskərli bildirib ki, sürücülərdən və hərəkətin bütün iştirakçılarından sağlamlıq imkanları məhdud olan şəxslərə yollarda diqqətli və nümunəvi münasibət göstərməyi, eləcə də yol hərəkəti qaydalarının tələblərinə əməl eləməyi xahiş olunur. Bu kateqoriyadan olan insanların sərbəst və təhlükəsiz hərəkətlərinin təmini məsələsi dövlət yol polisində daim diqqət mərkəzindədir. Hərəkətin bütün iştirakçılarından, yol infrastrukturunda sağlamlıq imkanları məhdud olan şəxslərin qanunla qorunan hüquqlarına hörmətlə yanaşmağı, yollarda hərəkətin təhlükəsizliyinə hesablanmış yol nişanlarının, pandusların, sərnişin daşıma və parklama kimi məsələlərdə müəyyən edilən üstünlüklərinə cəmiyyət olaraq hər bir fərdin həssas münasibət göstərməsini xahiş edirik. İnklüziv həyat tərzinin əsas göstəricilərindən biri kimi hərəkətin təhlükəsizliyi və əlçatanlığını
ictimai məsuliyyət hissi ilə təmin etməyi isə unutmamalıyıq. Bir-birimizə anlayışlı və diqqətli münasibət göstərmək isə sivil cəmiyyət olaraq inkişafımıza mütləq qaydada öz töhfəsini verməklə yanaşı formalaşan yeni nəsil üçün də nümunə olacaqdır. Deməli, hazırki məqamda çox maraqlı mövzulardan birini müzakirə etmək istəyirik. Biz bir çox sahələrdə kibir cinayətkarların olmasından və onların etdikləri cinayətlərdən danışırıq. Bu dəfə onlayn kinoteatr istifadəçiləri ilə bağlı vəziyyəti təhlil edəcəyik. Xüsusilə də burada kibir cinayətkarlıq hallarının sayı artıb. Əsasən də pandemiya dövründə. Əlbəttə. Hamı gedib kinoteatrda baxmır. İnsanlar indi internet platformalarda da kinolar axtarırlar. Burada bizi necə allada bilərlər? Məsələn, bir dünya şöhrətli, bilməm, demək doğrudur yoxsa, film çəkilir. Artıq bunun yaxşı bir reklamı olub, hamı bu filmi böyük həvəslə gözləyir. Hələ dünyanın heç bir yerində kinoteatrlarda film göstərilməyib, amma müəyyən saytlar var ki, axtarış verəndə sənə deyirlər ki, premyeraya, premiera olsun istəyirsənsə, müəyyən qədər ödə kart vasitəsilə və otur bu filmə hamıdan qabaq sən bax. İnsan həvəslənirsən, bank kartından həmin pulu keçirirsən, daha sonra sənin bütün o bank kartının göstəriciləri, hər biri onların əlinə düşür. Ondan başqa, heç sən o filmə baxa da bilmirsən. Üç dəqiqəli bir video. Heç filmə baxa bilmirsən, həm bu tərəfdən aldanırsan, həm digər tərəfdən. Bu əməli başlı kibir cinayətkarlıq hesab olunur. İndi biz düşündük ki, sizə və özümüzə necə kömək edə bilərik? Yəni, bu cinayətlərdən qorunmağın yolları varmı, yoxsa yox? Ona görə də Təhlükəsizlik Şirkətinin nümayəndəsi Müşfiq Məmmədovla birbaşa bağlantıda danışacaq. Müşfiq bəy, efrimizdə sizi xoş gördük. Davam edəkim. Müşfiq bəy, ola bilər ki, vətəndaşlarımız arasında elə biz özümüz onlayn kinoteatrlardan istifadə etmək istəyək, yararlanmaq istəyək. Amma bizdə bir sual yaranacaq ki, burada bizim qeyd etdiyimiz kimi bank kartımızın göstəricilərini ələ keçirib, ondan başqa məqsədlər üçün istifadə edəcəklər və yaxud biz həmin filmi izləyə bilməyəcəyik, eyni zamanda vəsaitimiz də yoxa çıxacaq. Bu kimi hallarla qarşılaşmamaq üçün biz nə etməliyik belə bir vəziyyətdə? Bəli, doğrudur. Pandemiya dövrü ərzində olan kinoteatr streaming xidmətlərinə tələbat xeyli çoxalıb. Lakin bu xidmətdən yararlanaraq ehtiyatlı olmağı unutmamaq lazımdır. Çünki həmin platformalarda həmin filmlər və seriallar ödənişlidir və istifadəçi olan ödənişini edərkən kibir cinayətkarların qurbanı ola bilər, hansısa bir phishing saytı onu yönəldə bilərlər. Yəni, phishing sayt rəsmi saytın saxta variantıdır. İstifadəçi ona fikir verməyib, ora kart məlumatlarını daxil edir, öz elektron ünvanı daxil edir və sözsüz ki, nəticədə ödənişi həyata keçirərkən həmin pul vəsaiti kibir cinayətkarların cibinə gedir, kart məlumatları uğurlanır, eyni zamanda sonra başqa əməliyyatlar keçirilə bilər, həyata keçirilə bilər, kart məlumatları onlarda əlində olduğuna görə və həmçinin elektron ünvan da əgər kibir cinayətkarın əlinə keçibsə, onu digər kibir hücum əməllərində həmin istifadəçiyə qarşı istifadə edə bilərlər. Siz düz qeyd etdiniz ki, çox vaxt kinomanlar bu filmlərə, seriallara pulsuz çalışırlar, baxsınlar və ya haradasa eşitirlər ki, yeni hansı tanımış serialın ikinci hissəsi çıxıb və internetdə hətta onun montaj olunmuş oxşar bir trailerini görürlər. Düşünürlər ki, bu yeni seriyasıdır, ödəniş eləmək istəyir. Yəni, o həminki trailer tıklayıb keçid edib ona baxmaq istəyirlər. Belə bir hallarda birinci növbədə əgər onların cihazlarında lazımı qoruma həlləri yoxdursa, onlar cihazlarını, kompüterlərini yoluxdura bilərlər virusuna və sonra standart ssenari ilə yenə həminki ödənişi əgər edirlərsə ona baxmaq üçün kart məlumatları gedir, pullarını itirirlər və digər şəxsi məlumatlarını itirə bilərlər. Bəli. Deməli, Azərbaycanda mövcud vəziyyət necədir? Yəni, bunun qurbanı olanlar və bu cinayətkarlıqla məşğul olanlar qeydə alınıbmı? Yəni, bilirəm, siz Daxili İşlər Nazirliyinin əməkdaşı deyilsiniz, amma istənilən halda əlinizdə qeyri-rəsmi də olsa faktlar, məlumatlar ola bilər. Təəssüf ki, belə bir statistika bizdə yoxdur Azərbaycanda istifadəçilər nə qədər məruz qaldıqlara.
Əlbəttə ki, belə hallar az deyil. Çünki çox vaxt elə bir məlumatı istifadəçilər özləri çatdırmırlar, demirlər, öz başa düşürlər ki, səhv buraxıblar. Biz tövsiyə edə bilərlik ki, kinamanlar, ümumi bütün istifadəçilər belə bir hücumların qurbanı olması üçün diqqətli olsunlar. Öz bank kart məlumatlarını daxil edərkən əmin olsunlar ki, rəsmi saytın portalında onları daxil edirlər. Əgər onlara hansısa bir mail gəlirsə linklə ki, falan filmin yeni seriyası çıxıb, linka keç bax. Hətta rəsmi həmin ki platformanın özündən gəlibsə, problem yoxdur. Onlar o linki keçməsinlər. Platformanın rəsmi saytına daxil olub, oradan özləri, yəni əllə daxil edib, özləri daxil olub, oradan filmləri seçib baxsınlar. Və sözsüz ki, unutmasınlar ki, cihazlarında kompüterlərində etibarlı müdafiə əllərinin quraşdırılması çox vacibdir. Onları phishing hücumlarından, viruslardan qorumasını təmin edəcək. Müşfiq bəy, çox sağ olun. Biz də çox təşəkkür edirik bugünkü müzakirəmizə görə. Tamaşaçılarımızın diqqətinə çatdıraq ki, Təhlükəsizlik Şirkətinin nümayəndəsi Müşfiq Məmmədov bizimlə birbaşa bağlantıdaydı. Kiber cinayətkarların onlayn kinoteatr istifadəçilərini aldatmasından danışdıq. Bunun üçün hansı tədbirləri almalıyıq, əvvəlcədən nələri bilməliyik? Burada çox sayda qaydalar var, elə Müşfiq bəy də qeyd etdi. O məsləhətlərə gəl dinləsək, belə cinayətkarların qurbanları olmarıq. Əlbəttə, çox gərgin bir dövrdür. Nə mənada kiber cinayətkarlar yollar axtarırlar. Eləyirlər, əlbəttə. Antivirus proqramları yenilənir, inkişaf etdirilir, daha yüksək səviyyəyə çatdırılır, amma yenə də kiber cinayətkarlar buna da bir yol tapırlar. Mövzunu dəyişək, başqa istiqamətlərimiz də var. Bakı və bölgələrdə növbəti dəfə elektrik enerjisinin talanması halları aşkarlanıb. Bu barədə Azərişıq Açıq Səhmdar Cəmiyyətindən məlumat verilib. Ümumilikdə bu ilin 11 ay ərzində talama hallarına yol verən 1254 abonent aşkar edilib. Həmin abonentlər üzrə itirilmiş elektrik enerjisinin miqdarı isə 17 milyon kilovattdan çox olub. Ətraflı qurumun şöbə rəisi Fuad Yusifovun açıqlaması var. Qanunsuz olaraq sayğaclara və ölçü cihazlarına müdaxilə edən əhali abonentləri ilə yanaşı belə hallar qeyri-əhali sektoruna aid abonentlərdə də qeydə alınır. Bunlara misal olaraq MTK-lar, otellər, karxanalar, istixanalar, sənaye və ictimai yaşayış obyektlərini göstərmək olar. Fürsətdən istifadə edib həmin abonentləri təkrar olaraq xəbərdarlıq eləmək istərdik ki, tərəfimizdən sayğaclara müdaxilə və uçot sistemlərindən kənar qoşulmalar aşkarlandıqda onların elektrik enerjisinin təchizatı dərhal dayandırılacaq və barələrində mövcud qüvvədə olan qanunvericiliyin tələblərinə uyğun olaraq tədbir görüləcəkdir. Qəribə deyir, yenə də bunu eləyənlər var. Hara kimi? Yəni, axırda onsuz da tutulursunuz, cəzanızı alırsınız. Hara qədər qaçacaqsınız? Gəl başqa bir aktual mövzunu danışaq. Bu günləri səhər bir video çıxdı qarşıma. Nəinki mənim, bütün Facebookda Azərbaycan segmentində olan izləyicilərin bu videonu izləməsini mən bilirəm. Söhbət taksilərdən gedir. Bir xanım əyləşib taksiyə yol gedir. Sürücü ona qayıdır ki, bəlkə gedək çay içək. İndi bu, mən mədəni formada deməyə çalışıram. Xanım etiraz edir ki, bəs siz avtomobilinizə oturan bütün xanım sərnişinlərə qarşı beləsiz. O da qayıdır ki, yox, sizin gözəlliyinizdən dolayı mən sizə çay içməyi təklif edəndim. Təbii ki, o mənim kimi mədəni formada demir bunu. Tamam, başqa cür çatdırır. Nəysə, biz müxtəlif dövrlərdə insanların taksi şirkətlərindən və taksi xidmətindən narazılıqlarını eşidirik. Əlbəttə ki, sənin dediyin məsələlər sosial şəbəkələrdə mütəmadi olaraq hər zaman əks olunur. Yəni, belə şikayətləri yazırlar, bildirirlər, xüsusilə də taksi sürücülərinin davranışları ilə bağlı. Mənə elə gəlir ki, bilmirəm indi onlar hansı kriteriyalardan işə götürülür, amma onlara etik davranış qaydaları əvvəlcə öyrədilməlidir. Xüsusilə sərnişinlərlə davranış, onlarla danışıq. Daha sonra digər məqamları da diqqətdən keçirilib, sonra onları işə götürmək lazımdır. Hansı da öyrətsinlər? Birdir, ikidir, üçdür. Gör, nə qədər taksi işləmək istəyən şəxs var. Sorğu aparmışıq. Düz, vətəndaşlar arasında sorğu keçirmişik. Taksi xidmətlərindən, xüsusilə də sürücülərin onlara göstərdiyi xidmətdən razılığı ilə bağlı. Gəlin o sorğunu birlikdə izləyək, daha sonra bu studiyada müzakirəmiz olacaq.
Elə şirkət var ki, yəni vaxtında çağırırsan gəlir, sərfəli qiymət aparır, yəni çox mədəni sürür. Eləsə var ki, amma yəni çox gözlərsən gəlib çıxmır. Ən azından zəng edib bir xəbər də vermir. Yəni təbii ki, narazılıq törədir. Bir də görsən taksilərin qeyri-etik sözlərdən istifadə edirlər. Bir dəfə Milyonerlər məhəlləsinə təlimə gedirdim. Həmin vaxtda üzərimdə pul çox az idi. Taksi şoföründən soruşdu, neçə apararsınız? Dedi ki, istənilən pulu verə bilərsiniz. Və məni həmin yerə aparanda təbii ki, otelə gedirdim deyə məndən çox pul istədi. Yəni gedəcəyim yerə görə pul təyin edirdi. Ki siz belə bir yerə gəlirsinizsə daha çox pulla gəlməlisiniz. Bazen geç geliyor. Bazen de taksi sürücüleri hani iptal edip gidiyorlar. 15-20 dakika bekliyoruz yani sıkıntı oluyor. Yani bazı taksi şoförlerinin daha çok hoşuma gelmeyen tarafı odur ki insanlarla lazım olmayan yani lazım olmayan söhbətlər aparırlar ve mesela şəxsi hayatlarından veya başına gelmiş negatif münasibətlərdən danışırlar. Bu da hoş olmur karşı taraf için. Bir defa gelip taksi çağırmışam gelmiyor. Ona zəng eləmişəm, çağırmışam gelmiyor. Mən də gözləmişəm, gəlib çıxmıyıb. Belə məsəl üçün, hara deyirsən, aparırlar. İki gün idi universitetə, gecikmişdim deyə taksi ilə gəlməyə qərar aldım. Zabratdan elmlərə bura verdim. Mənə dedi ki, bəs gecikəcəksiniz də, 45 dəqiqəyə çatacaqsınız. Mənim də 20 dəqiqəm var idi. Orada məni ulduza düşürdü ki, məs metro ilə get, amma taksiyə zabratdan elmlərə 6 manat yazmışdı. Mənə ulduzdan 6 manat istədi. Vətəndaşlarımızın ürəyi doluymuş, hamısı sərbəst şəkildə öz fikirlərini ifadə etdilər. Məncə bu bizim müzakirəmizə də təsir göstərəcək və bu məqamları da təhlil eləməli. Studiyamızın qonağı var. Deməli, bizimlə birlikdə taksi şirkətlərindən birinin müdürü Emin Əlizadə də danışacaq. Emin bəy, xoş gəlmişsiniz. Təşəkkür edirəm. Emin bəy, bu mövzunu elə əməkdaşlarla, kollektivlə danışanda dedik ki, bizə taksi şirkətlərində sürücünü işə götürən adam lazımdır. Yəni, o daha effektiv danışa bilər mövzu ilə bağlı. Elə düz gəlmişsiniz və biz də düz tapmışıq. Siz bu sürücüləri, siz deyəndə mən ümumi taksi sektorundan danışıram. Sürücünü necə qəbul edirlər işə? Sürücünün qəbulu bugünkündə bizim şirkətlər çoxdur. Bakı kəndə 72 dənə şirkət var. Online qeydiyyatı olanı var. Yəni, gəlib ofisdə qeydiyyatı olanı var. Biz sürücünü dəvət edəndə bunun şəxsiyyət vəsiqəsi, pravası, maşının tex pasportu, sürücülük vəsiqəsi belə özünlə danışılıb sonra götürülür. Ondan əlavə məhkumu haqqında sənəti birinci növbədə olmalıdır. Bəzi şirkətlər onu götürmür. İstəmir. Biz də yanımları alırıq. Əgər məhkumluğu varsa işə götürülmür. Digər şirkətlərdə amma yenidirəm, onların qeydiyyatı olduğu üçün onları maraqlı deyə bilir şeylər. İndi gündəmə gətirdiyimiz bir mövzu var idi. Rəhman qeyd elədi, bir video izləmişdi sürücünün xanımlar müzakirəsi, daha doğrusu ədəbsiz təklifi. Belə deyək, bu belə məqamlarda, yəni siz qeyd edirsiniz ki, müəyyən kriteriyaları nəzərə alırsınız. Pasportu ilə gəlir, şəxsiyyət vəsiqəsi, sürücülük vəsiqəsi. Bəs şəxsi keyfiyyətləri necə ölçmək olur? Şəxsi keyfiyyətləri insana belə deyək, danışırıqsa, baxırıq belə gələndə elə bir gəlir danışırız ki, biz onun üz görünüşündən, danışığından normal baxırıq, görürük. Amma bilmirik ki, gedəndən sonra bu sürücü artıq nələrə yol verəcək, biz ona yəni deyirəm. Heç bir şirkətdə olaraq deyək ki, onu tapa bilməzlər. İnsani keyfiyyətlərin. Birinci insanın öz insani keyfiyyəti olmalı ki, o gedən sərnişinə əlavə bir suallar verilməsin. Bir xoğda xanım qeyd elədi, deyir əlavə suallar verilir, əlavə həyat haqqlarında danışırlar. Elə olur ki, müştəri də olur. Sürücüyə bir dənə sual verən kimi sürücünün dərdi açılır, başlayır, müştəri ilə bir dəz danışıqlar gedir. Ümumilikdə bu taksi sürücülərinin təbiətində var çox danışmaq. Fikirləşin ki, bəli, təbii elədir ki, yəni insandır sürücü, bu buna sual versə cavab. Əslində, ümumiyyətlə, sürücü müştərinin təmasda olmamalıdır. Salam, xoş gəlmişsiniz, buyurun, düşün. Yəni, belə bir şey olmalıdır. Yoxsa əlavə sualların verməyi. Elə bir şeydir ki, şirkət olaraqdan deyirəm, bu ünvan verib ki, bu ünvandan, A ünvandan, B ünvandan getməlidir. Bugünkü gündə navigasiya sistemi var, müştərini təbii ki, sual vermədən aparıb düşürdə bilər, çatdıra bilər. Bir xanım yenidir, orada qeyd edir ki, məni Zabratdan apardı, Ulduz metrosunda düşürdə, eyni qiyməti aldı. Baxanda belə yenə düzgün eləməyib. Uzaq oldu, tıxac oldu. Bugünkü gündə deyir, o bir xanım deyir, mənə taksi gəlmədi. Yenidirəm, taksi şirkətləri çox olduğuna görə, müştərilər götürüb 5 şirkəti birdən yığır. Hansı tez gəldi, minir gedir və yaxud atxaz elətdir, sonra deyir, gəlmədi. Emin bəy, biz o məqamları danışmırıq, o texniki tərəflərdir bəlkə də. Bizi narahat eləyən, xüsusən də xanımların
daha çox şikayetlendiği bir durum var. Söz açım, benim taksi şirketlerinde hiçbir problemim yoktu. Yani ne vaxt taksiden istəyirəm, istifadə edirəmsə, yani ben ağzımı açmasam sürücü danışmır. Nedense bu problem ancak hanımların başına gelir ve doğrudan da mövcud mesele gündemdedir. Yaxşı, biz bilirik bu problemler var. Problemlerin aradan kaldırılması için siz necə davranırsınız? Mesela bir cərimə metodu tətbiq eləmək doğrudur, yoxsa buna hansı formada nəzarət eləmək mümkündür? Bəlkə hər bir taksiyə nəzarət üçün ayrı-ayrılıqda necə Bakubaslarda kameralar mövcud deyil. Bəlkə sizinlə işləyən taksilərə də bir kamera yerləşdirmək və nəzarət eləmək olar. Bizimlə işləyən taksilərdə belə deyək, şirkətimizin özümüzün şəxsi maşınlarımız var. Biz o kameraları onlara yerləşdirə bilərik. Digər tərəfdən isə belə deyim, öz şəxsi maşınla yazılan sürücülərimiz var. Aha. Ve onlar gelende ben o kameranı ona yerleştirmem. Çünkü onun şahsi maşınıdır. Gelip siz bilirsiniz artık. Siz mobil tətbiqde görürsünüz ki, bu adam hazırda sisteme koşulub. Bəli, görürüz. O adam işleyen vaxtı kameranı mütləq yandırsın. İşlemeyen vaxtı təbii ki onun belə deyək, şahsi işidir. Belə deyelim, o bizde elə bir teknoloji yoxdur. Biz onu eləyənmərik heç türlü, mümkün değil. Ama kaldı sürücünün cərimələnməsi məsələsinə. Müştəri gedir, belə bir problem yaşanırsa, zəng edir şirkətimizə, şikayətini bildirir. Ondan sonra hemen sürücü çağırılır, onların tabelleri var, belə deyə, kodlarla yani bilirik, adlarını sonradan deyirik. Gəlin onları çağırtırıq, cərməsi lazımdır, cərməsi lazım olsa müqaviləmiz var, müqaviləsinə xitam edirik. Cərmə nədir məsəl üçün? Cərmə ola bilər, yenə deyirəm, pul miqdarında nədir, pulun cərməsi onlar ki, balansından çıxanda sürücüdür. İstərsəməz 5 manat, 4 manat olanda ikinci dəfə harada sözünə bir məsuliyyət istəyir. Ondan da əlavə yox, baxsaq ki, çox bir böyük bir şeydir, bugün gündəyik. Bugün Facebook'larda yazır. Hele bir şey olsun, təbii ki biz o sürücünü saxlamırıq, uzaqlaşdırırıq. Müqaviləsinə xitam verir. Emin Bey, sürücülərin qəbulu prosesi zamanı müxtəlif qeyd etdiniz ki, məqamlara diqqət yetirirsiniz. Olmaz mı ki, onların işe qəbulu prosesi zamanı hansısa təlimlər keçirirsiniz? Xüsusilə vurğuluyuram, etik davranış qaydaları ilə bağlı. Yenə qeyd edirəm, etik davranış qaydalarına bu birinci növbədə insanın gəlir özündə olsun etik qaydaları. Yox, təlimlər. Təlimlərdən də heç bir yerdə o təlim eləməli. Belə deyək, məsələn, sürücülük kimi. Niyə məsələn? Bakubusların bir sizə təlim mərkəzləri maşın sürmək üzrə. Amma danışıq, yəni orada onlarda bir etik danışıq örgətmə bir yerləri yoxdur. Ama en azından Bakubuslarda insan çox olur. Normal davranır, bir fikirləşin. Biri var 30 dənə sürücü ola. Bir də var bir şirkətin 10.000 dənə sürücüsü olsun. 3.000 dənə sürücüsü olsun. Bunların hamısından önce bir-bir yığıb onları danışmaq da, yani mənə gəlir ki, alınmır. Ama sırf, belə deyim, öz şirkətimizin maşınları var, maaşı işləyən sürücülərimiz var. Bunların hamısında, yani etik davranışına göre hamısına danışılır, hamısına məlumat verir ki, sürücülər, belə deyək, korporativ şirkətlərimiz var. Bizlə işləyirsə, biz də istəmərik ki, onlarla bizdən narazılıq eləsin. Danışıq, özlərinə deyir ki, oturdu, müştəri oturub da, salam, buyurun, hara gedirsiniz, amma yoxsa əlavə sualların verilməyinə ehtiyac yoxdur. Bu sürücülərə biz bunu dəfələrlə demişik. Yenə deyirəm, o sürücünün bir anda da özünün məsuliyyətindən asılıdır ki, yəni bu şeylər eləməsidir. Düzdür, biz indi mövzunu daha çox etik davranış qaydaları ilə bağlı qoymuşuq, amma şikayətlər çoxdur taksi sürücülərlə bağlı. Mən bunu xüsusilə bu sualı vurğulamaq istəyirəm. Ödənilən məbləğlə bağlı, məsələn, elə əməkdaşlarımız arasında bunu müzakirə eləyəndə də bəziləri qeyd elədi ki, çox vaxt tutalım ki, yolun qiyməti 3 manatdırsa, 5 manat ödəniş edirlər, o geri qalan 2 manatı geri qaytarmaq istəmirlər və yaxud qaytarmırlar. Bax, belə deyim, əgər yazılıbsa 3 manat 50 qəpik, müştəri 3 manat 50 qəpiyinə verib düşə bilər. Yəni ona sürücü heç bir etirazını eləyə bilməz. Təlimatda da verilir ki, burada yazılıbsa 3 manat 50 qəpik, 3 manat 50 qəpikdir. Sadəcə o qiymətin artım məsələsi pik saatlarda ola bilər. Bir də bilirsiniz nə vaxtı, məsələn, taksi sifariş eləyirlər, bir qiymət yazılır, taksi ünvana çatandan sonra qeyd edir ki, yox, məndə başqa qiymətdir. Yox, bizdə müştərilərin hamısına SMS gedir. SMS vasitəsilə, yəni orada deyir, falan, yəni nömrəli maşın gələcək, qiyməti bu qədər. Əgər müştəri artıq əlavə sürdürürlərsə, sürücülərimizə də demişim, bəyanat verir, əlavənin qiyməti vurulur onun üstünə. Amma yoxsa sürücünün özündən qiymət demək, yəni heç bir doğru yoxdur, bunun doğruluğu görsənmir. Yəni müştərinin də belə deyirəm, müştəri də o pulu verməməyə haqlıdır. 3 manat 50 qəpik yazıbsa 350-sinə versin. Əgər narazılığı varsa, sürücü narazılığı versə, zəng edib bildirəm şirkətə, öz narazılığını bildirə bilər, biz də həmən sürücünü həmən işdən ayıra bilərik. Emin bəy, mənim diqqətimi birisi də çəkdi burada sizin söhbətinizdə. Pulla bağlı olan bütün detalları bütün sürücülərə çatdıra bilirsiniz, amma etik davranış qaydaları ilə bağlı hamısına sözünüzü çatdıra bilmirsiniz. Yox, yenə deyirəm, mən
2000 nəfərə mən etik davranışı mən çatdıram mən. Aydın. Təbii ki, yəni bu belədir. Amma özümə məxsus olan bir 30 sürücüm varsa, yenidirəm maaşlı sürücülərdir bunlar. Mən onların etik davranışına ona yenidirəm bir şirkət olaraq başımla nəminim. Ki onların hamısının etik davranışı %100 həll olunur. Amma qıraqdan yazılan sözlə öz şəxsi maşınlarla gələnlərə hər kəs yəni öz qabında nədir ki onu göstərir. Təşəkkür edirik biz sizə. Çox sağ olun. İşlərinizdə uğurlar arzulayırıq. Daha keyfiyyətli xidmət arzulayırıq. Çox sağ olun. Qeyd edək ki, studiya qonağımız taksi şirkətlərindən birinin rəhbəri Emin Əlizadə idi. Sözün açığı filan mən burada mentalitet söhbətləri eləmək istəmirəm, amma sürücü taksi sürücüsündən söhbət gedir. İndi bir vaxt var idi 90-cı illərə kimi, indi biz müstəqillik əldə etdiyimiz dönəmə qədər Bakıda müxtəlif taksi parkları var idi. Sürücülər səhər gəlib maşını götürürdü, çıxırdı işə, axşam aparıb qoyurdu yerinə və ya ikinci smenə olurdu. Orada insanlar bilirdi ki, konkret hara şikayət eləmək lazımdır və mən bildiyimə görə ailədə taksi sürücüsü olub, ona görə bu tam məlumatları bilirəm. Və sərnişin şikayət eləyəndə həmin taksi parkı sürücünü hansısa formada cəzalandıra bilirdi. Yəni, belə mexanizmlər işləyir. İndi gündə bir dənə video yayılır taksi sürücüləri ilə bağlı, amma konkret bir tədbir görülmür. Tədbir görülmür deyəndə yeri gəlmişkən, bugünkü hadisə ilə bağlı Daxili İşlər Nazirliyi açıqlama verdi. Həmin sürücü saxlanılıb, xanımı hansı ki qısnayıb çaya dəvət edir deyə. Onu saxlayıblar, tədbirlər görüləcək və ictimaiyyətə əlavə məlumatlar veriləcək. Sadəcə taksi sürücüsünün də bir qanacağı mərifəti olmalıdır ki, bunun işi sürməkdir. Əgər sərnişin sənə əlavə bir sual verərsə, onu cavablandırmaq səlahiyyəti səndədirsə, onda danışa bilərsən. Yoxsa nə ehtiyac var? Mən amma yenə təlimlər məsələsinin üzərində qalıram. Laf belə təkliflər olmasın, ümumilikdə davranış qaydalarında. Müraciət eləyərkən belə, sən deyə müraciət etməsi belə yaxşı, normal hal deyil deyə düşünürəm. Adı Amerika kinolarına baxın, orada sürücülərin davranışı, gəlib qapını açmağı, bagajı açmağı, senior deməyi belə adam arzulayır, burada da elə bir şeylər olsun. Amma nadir hallarda. Yox, normal münasibət göstərsinlər, bizə bəs eləyər Rəhman. Olsun. Yaxşı, keçək başqa bir mövzuya. Dekabrın 26-sında Azərbaycan dili fənni üzrə keçiriləcək sınaq imtihanı yeni imtihan modeli əsasında təşkil olunacaq. Dövlət İmtihan Mərkəzindən bildirilib ki, sınaq imtihanında iştirak eləmək üçün qeydiyyat davam edir. Qurumun sektor müdiri Xanlar Xanlarzadənin açıqlamasına diqqət yetirək. Bu ildən nəzərdə tutulur ki, İmtihan yeni model əsasında keçirilsin. Burada 30 test tapşırığıdır. Əvvəl də 30 test tapşırığı təqdim olunurdu. Sadəcə fərq ondan ibarətdir ki, burada artıq abituriyentlərin, şagirdlərin dinləyib anlama bacarıqları da yoxlanılacaqdır. 30 sualdan 4 sual dinləmə bacarıqlarının yoxlanılması üçündür. Bir də 3 sual var ümumilikdə, 30 sualdan 3-ü açıq tipli tapşırıqlardır, hansı ki yazılı şəkildə cavablandırılması tələb olunur. İmtihanın müddəti də dəyişibdir, əvvəl daha az müddət idi, 45 dəqiqə idi, çünki qapalı tipli tapşırıqlar idi, ancaq indi tam fərqli bir model olduğuna görə 1 saat 30 dəqiqə müddət veriləcəkdir ki, 30 tapşırığı onlar cavablandırsınlar. İmtihanda da yenə əvvəl olduğu kimi maksimal olaraq 100 bal toplamaq mümkündür. Davam edirik, xəbər lentinə nəzər yetirək. Deməli, Rusiya Prezidenti Vladimir Putin Təhlükəsizlik Şurasının daimi üzvlərinin iclasını keçirib. Kremlin mətbuat xidmətindən verilən məlumata görə Putin Təhlükəsizlik Şurasının daimi üzvlərinə yeniyetmələr tərəfindən törədilən cinayətlər mövzusunu və yeniyetmələrin kriminala cəlb olunmasından qorumaq məsələsini müzakirə etməyi təklif edib. Biz tez-tez bu barədə danışırıq. Yetkinlik yaşına çatmayanların cinayətkarlığı ilə bağlı çox vacib həssas mövzuya daha doğrusu müraciət edirik. Ona görə də biz bugün yetkinlik yaşına çatmayanların cinayət təzahürlərindən qorunması və onların qanunsuz fəaliyyətə cəlb edilməsinin qarşısını almasına bağlı Daxili İşlər Nazirini dinləyəcəyik deyə dövlət başçısı Rusiya lideri vurğulayıb. Azərbaycan Türkiyədən yeni hərbi təyyarə alıb. Deməli, Hürkuş tipli təyyarə təlim üçün, yəni hərbi təlim üçün nəzərdə tutulub. Dekabrın 23-də Azərbaycan ordusunun hərbi hava qüvvələrinin komandanı general-leytinant Ramiz Tahirov və Türkiyənin Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri Cahid Baxçı təyyarəyə baxış keçiriblər. Azərbaycanlı və türkəli pilotlar təyyarənin üzərində iki ölkənin bayrağını dalğalandırıblar. Diplomat Twitter səhifəsində təyyarə ilə bağlı paylaşım edib. Bugün Azərbaycanda Hürkuş uçurduq deyə Cahid Baxçı Twitterdə tweet atıb.
Elə bu xəbərlə biz hələlik efirimizi yekunlaşdırırıq. Bir neçə dəqiqədən sonra ayrı bir 24-ün efirində iş vaxtı proqramının növbəti hissəsində görüşəcəyik. Hələ müzakirə ediləsi sosial, iqtisadi, siyasi sferalarda mövzular çoxdur. Odur ki, bizi izləməyə davam edin hələlik.